31 Mart günü Uyghur Milli Hareket rəhbəri Rabia Qadir xanım Mərkəzi Nyu-Yorkdakı Əl-Munir vəqfinin qurğucusu və rəhbəri Mufti Munir Əhməd Axun və onun 2 nəfər yardımçısını öz işxanasında qızğın kütüb aldı. Təşkilat rəisi Mufti Munir Əhməd bu təşkilat tərəfindən təsis qılınğan ömürlük nəticə mükafatını öz qolu bilan Rabia Qadirға tapşırıb beriş fürsətiga müyəssər bolğanlığından fəxrləndiğini bildirdi. Əl-Munir vəqfi musulmon əhlini birlikka elib kelishni və ularga xizmat qilishni maqsad qilib 2010 yılı qurulgan. Amerika və dünya miqyasida musulmonlarning islom ma'arifini kuchaytirish, da'vat, musulmonlarning o'rni və haq-huquqlarini, ijtimoiy farovonlik ma'rif ishlarini ilgari surishni maqsad qiladigan Amerikaning o'zida 10 mingdan ko'p jamoati və əgəşküçüləri bir islom dini cəmiyyəti bo'lib, cəmiyyət rəisi Mufti Munir Əhməd bolsa Amerikada və İslam dünyasında tonulğan hörmətə sazavər İslam alimlərdən ikən. Fondunun rəisi Mufti Munir Əhməd səmimiyyət bilan qolidagi alayda tayyorlab kelgan oila nasabnomasini Rabia Qadir xonimga sunub, "Men Uyg'ur. Mening yiltizim Sharq Turkistonning Xotan diyoridan. Mening otam, buvam Qarqashning elchi Sho'rbag'dan" dedi. Rabia xonim texmi hayron bo'ldi va bakmi suyundi. Hayajonlangan Rabia Qadir xonim o'zining bu kutilmagan muborak mukofotdan bakrak yiltizini izlab o'ziga ulashgan bu yurt sevgisidan qattiq ta'sirlanganligini bildirib, mehmonlar bilan qaytadan qizg'in ko'rishdi va Uyg'urlarning hozirgi hol ahvollari, diniy, siyosiy, iqtisodiy jihatlardagi vaziyatlargacha uzun mungdashdi. Meyli dünyanın qayerleriga taqab ketmeyli her xil sebepler bilen. Meyli qandaq tilla bilen ballarımız qandaq kəsblər bilen yetilgen bolsun. Biz əslimizni, nəslimizni unutup qalmay, öz yıldızımızı izləydiğanlığımızı mən muşnumda gördüm və mən bunun dinkin, bunun bizim xalqımızga bir dərs bulduğanlığını, hatta özəmgimin ayti çoğun bir dərs bulduğanlığını xalqımga etib ötüməm. محمد حبيب يجمع